Kitap oxumaq, yəni həvəsim çox yoxdur sözün açığı. Yəni çox həvəsim yoxdur, amma yəni pis oxumuram, yəni yaxşı oxuyuram. Normal. Bəs səndə heç mən? Məndə də eyni şəkildə oxuyuram, amma çox da həvəsim yoxdur. Mənim də əvvəl kitab oxumağa marağım yox idi, düzü. Ancaq sonra bir nəşriyyatla tanış oldum. Və o nəşriyyatın kitabları mənim çox xoşuma gəldi. Mən də sizə indi o nəşriyyatın kitablarından verəcəm. Çinarə Köçərli, Ting nəşriyyatı. Çinarə Köçərli, Ting nəşriyyatı. Bəhs etdiyim nəşriyyat Ting nəşriyyatıdır. Bu kitab 44 günlük müharibə haqqında bəhs edilir bu kitabda. Bu ümumiyyətlə Şuşa haqqındadır. Digər ciltdə bütün Qarabağ haqqında, bütün Qarabağ döyüşləri haqqında. Burada isə üstünlük Şuşaya verilib. Şuşa fətihatı üstündə. Bu yəni mənim yaşımda, Turan yaşında uşaqlar üçün yaxşıdır. Bizi öyrədir. Bizim Azərbaycanımızın müharibəsində nə olduğuna uşaq dilində bizə bu çatdırmağa çalışır. Ona görə bu da maraqlı bir kitabdır. Bunun mən birini Turana verirəm. Çox sağ ol. Birini də Esmanura verirəm. Və sonra da Ting nəşriyyatını təşəkkür edirəm. Siz də bu kitablardan əldə edə bilərsiniz. Biz bura onların Instagram hesablarını qoyuruq. Sinarə Köçərli də bu kitabları yazır və uşaqları maarifləndirir. Təşəkkürlər.